Gəncədə yol qəzası baş verib, hadisə şəhərin Xanbağı ərazisində qeydə alınıb. Bir nömrəli marşrut üzrə hərəkət edən sərnişin avtobusu yolun kənarındakı xəndəyə düşərək aşıb. İlkin məlumata görə xəsarət alanlar var. Hadisə yerinə təcili yardım briqadaları cəlb olunub. Avtobusun aşdığı ərazidə bir müddət öncə yaşayış binası inşa olunduğu, işlərin yarımçıq saxlanıldığı bildirilir.